xarici yaşayan azərbaycanlılar hər il olduğu kimi bu ildə 20 yanvar faciəsinin qurbanlarını yad edirlər. Bu bizim yaxın tariximizdir. Baxmayaraq ki, artıq 31 il keçir. Yəni 31 il bu bir əsrin üçdə bir hissəsidir. Amma 31 il ərzində bu tarix yaddaşlardan silinmədi və əksinə Azərbaycanın qələbəsi bir daha 20 yanvar tarixin daha da əhəmiyyətini daha da möhkəmləndirdi. Azərbaycan Respublikasının Niderland Krallığındakı səfirliyi Azərbaycanın tarixinə Milli Qürur Günümüz kimi yazılan 20 yanvar faciəsinin 31-ci il dönümünə həsr olunan anım konfransı keçirdi. Konfransı giriş sözü ilə açan Azərbaycan Respublikasının Niderland Krallığındakı səfiri Fikrət Axundov 20 yanvar şəhidlərini bir dəqiqəlik sükut ilə yad etdi. Daha sonra səfir konfransda iştirak edən diaspora fəalları və Niderlandda yaşayan azərbaycanlılara Azərbaycanın azadlığı və ərazi bütövlüyü uğrunda mübarizə tarixinə qəhrəmanlıq səhifəsi kimi daxil olmuş 1990-cı il yanvarın 20-sində ölkəmizə qarşı ərazi iddiaları irəli sürən Ermənistanın təcavüzkar hərəkətlərindən və keçmiş SSRİ rəhbərliyinin onlara havadarlığından hiddətlənən Azərbaycan xalqının şücaətindən bəhs etdi. Bu bizim İlk bizim Azərbaycan xalqının müasir tarixdə ilk müstəqillik uğrunda hərəkəti oldu. Anım tədbirində iştirak edən diaspora fəalları da 20 yanvar ilə bağlı xatirələrini bölüşdülər. Fürsətdən istifadə edib İlham bəyə təşəkkür edirəm. İlham bəyin təşkilatına, sədri olduğu təşkilata. Çünki bayrağımızın bizə yasaq olduğu zamanlarda, üç rəngli bayrağımızın 90-cı ildə o təşkilat, hələ bizlər burada yaşamadığımız vaxtda o təşkilat bizim haqq səsimizi 20 yanvarın harayını Malifeld'də burada, Den Haq şəhərində izdihamlı bir mitinglə ucaltmışdı. Bunu həmişə deyirəm, böyük fəxirlə. Və nə gözəl ki, o təşkilat, yəni o vaxtlarda elə quruldu və bizlər buralara gəlib yerləşənə qədər artıq böyük həcmli sözlər deyilmişdi və deyilməyə də davam edir. Biz ona yaxın bir yerdə otururduq. Və onları canlı şahidi olmuşuq. Səhər qalxıb küçəyə çıxanda o qan gölməçələri, qərənfillər indi də gözümüzün qabağındadır. Bəli. Hətta biz tələbələrlə gedib Simaş qadını xəstəxanada qan verirdik. Əslində müstəqilliyimizin başlanğıcıdır o gün. O gün mənim 12 yaşım olmağına baxmayaraq mən onu canlı yaşadım. Biz hərbi hospitala yaxın yaşadığımız üçün bizim damımızın üzərində o ateş səsləri, o narahatçılığı biz o gecə yaşadıq ailədə və səhərsi günü Azərbaycanımızın, millətimizin necə bir olmağını gördük. Yəni, o bu tarixi unutmaq mümkün deyil və bunu biz gələcək nəsillərimizə ötürməliyik ki, onlar da bu tarixi öyrənsinlər və bilsinlər. Tədbirin sonunda səfirliyin təşəbbüsü ilə təşkil olunan 20 yanvar şəhidlərinin xatirəsi Niderlandda yaşayan uşaqların gözü ilə adlı sərgidə nümayiş edilən Niderlandda yaşayan 6-12 yaş arası Azərbaycanlı uşaqların 20 yanvar hadisəsini əks etdirən rəsm əsərləri tədbir iştirakçılarına da təqdim edildi.